Xanım, mən hər hicabdayam, 12 ildir. İndi açmaq istəyirəm. Qınavadan çəkinirəm. Nə idi? Sən heç kimi qınama, səni qınayanları da qəlbinə alma, qəlbinə yaxın bıraxma. Məsləhətinə şükür. Açmaq istəyirsən aç deyir. Yerində deyilib gözəl məsəldir. Könül nəyi sevirsə o da gözəldir. El qınağından sən el üçün yaşamırsan, özün üçün. Düzdür, həddi aşmaq olmaz. Məsəl üçün insanlar var ki, mən el üçün yaşamıram, öz həyatımı yaşayıb, həddi aşanlar da var, o yox. Amma etik qaydalara riayət edərək, həyabəndlərini qoruyaraq, ədəb qaydalarından addımlayaraq başa çıx. Mənim çox izləyicilərim açıb başa. Kənar atıblar, boş şeylərdir onlar, kimə lazımdır. Adamın nəfəsi gərilir o. İnsan var onu dözə bilir, insan var onda boğulur. Yəni o hicab səni nə Allaha bağlı edir, nə din onu səndən tələb edir. Göstəriş üçün boş şeylərdir. Əsas odur ki, insanın qəlbinin təmizliyi, imanının ləkəsizliyi, həyatda səmimiyyət. Boş şeylərdir. Bunlar yoxdursa yüz başını ördü. Bu da o gün bəyək arvad oturub icabda. 50 yaşlı prezidentin qızını söyür, özünü söyür. Mən onu istəyirəm, mən bunu istəyirəm, mən də belə, mən də filan, mən də filan. İcabı var idi deyəsən. Allah belə, Allah. Allah onu qaldırıb, ucaldıb. Sən onu qınağa qalxırsan, tənəyə qalxırsan, ən böyük günahkar sənsin. O neynəsin ki, Allah onu belə yaradı. Və yaxud sən neynəyəsən ki, Allah səni belə yaradı. Şükürdə qalmaq lazımdır. Əsas şükürdür, məsləhətinə şükür. Bu hicabın insanın qəlbini göstərməz nə hicab, nə də paltar. Yazan, yəni yaradan özü bilir, hər qəlbdə nə var. Əsas şərt, imanın saflığında, qəlbin təmizliyində, dürüstlüyündə, səmimiyyətindədir. Zahiri qüsura göz yumaq olar. Vəssalam. Hicabsız yaşamaq